Təşəkkürlər. Yeni Xəzər ansamblı, dəyərli qonaqcanlı tamaşaçıları, xoş gördük hər birinizi. Qonaqcanlı yenidən efirdədir. Bu günləri bizim əhvalımız yaxşıdır. Sizin də özəl gününüz, gözəl gününüz varsa, təbii ki, bizimlə bərabər bölüşə bilərsiniz. 250-10-60 nömrəsinə SMS göndərirsiniz. Ən özəl, ən gözəl doğum günü təbrikləri əlbəttə ki, qonaqcanlı verilişində səslənəcək. Bu günləri yeni Xəzər ansamblı maşallah böyüyübdür. Xoş gəlmişsiniz. Və doğum günlərinizi, təbriklərinizi qonaqcanlıda, studiyamızda səsləndirməyinizi istəyirsinizsə 404-3115 nömrəsini yığırsınız. Əlbəttə ki, qonaqcanlıda sizin özəl təbrikləriniz səslənir. Bizim dəyərli tamaşaçılarımız var ki, onların da hər birini ürəkdən təbrik edirik. Yeri gəlmişkən bu günləri Nailə xanımın da doğum günüdür. Onu həyat yoldaşı Arif, oğlu Eldəniz, qızı Tünzalə və bütün sevdikləri ürəkdən təbrik edirlər. Qəbələdən bizi izləyirlər, hər kəsi salamlayırıq. Hər zaman var ol deyirik. Bugün atam Arifin doğum günüdür. Onu həyat yoldaşı Mahizər xanım, övladları və doğmaları təbrik edirlər. Biz də bu təbriklərə qoşuluruq. Fəridin doğum günüdür. Onu bu münasibətlə BBC oğlanları təbrik edir. Ona uzun ömür, can sağlığı arzu edirlər. Biz də bütün təbriklərə qoşuluruq, dəyərli tamaşaçılarımız. Bugün də qonaq canlının çox özəl qonaqları var. Sevdiyiniz insanlar bizimlə bərabərdir. Maraqlı açıqlamalar, maraqlı söhbətlər, yenə də qonaq canlıda. Mən istəyirəm ki, ilk qonağımızı dəvət edim. Doğrudan da bizim üçün əzizdir, doğmadır. Elə ürəyi də bax belə günəş kimi istidir. Zahidə Günəş qonaq canlıda qonaqdır. Xoş gəlib. Yeni Xəzər ansamblı sizin repertuarınıza bələddir, ona görə də o mahnı ifa edilər. Ay, mənim dəyərli dostlarımdır ki burada. Bəs bizim də dostlarımız. Sənətkarlar, əzizlərim, salamlayıram. Xoş gördük Zahidə xanım, uzun müddətdir sizi görmürük. Tamaşaçıları salamlayıram, operatorlar, rejissor, pult arxasında əyləşən, əziyyətimizi çəkən bütün əməkdaşları salamlayıram. Canım, gözəlim, gözəl bacım. Aylardır sizi görürəm, nə gözəlləşmişsiniz. Ay, nə xəbərlər var imiş, nə xəbərlər. Zahidə xanım yeni ev alıb, yeni bağ alıb, Aytəkin xəbəri yoxdur. Sən demə, maraqlı açıqlamalar var. Hələ ki, demirəm, birazdan deyəcək Zahidə xanıma qadağalar var. Hətta efirlərə belə seçib gedir, tədbirlərə isə eşitdiyimə görə heç getmir. Birazdan bunların hamısını deyəcək, amma ifadan sonra. Baş üstə, buyurar. İstəyim həmən sənin ürəyindən nə keçir görəm. Yenə fikrim dalğın xəyalımda sən, ayrıla bilmirəm xatirələrdən. Sevgim həmən kidir, istəyim həmən sənin ürəyindən nə keçir görəm. Sevgim həmən kidir, istəyim həmən sənin ürəyindən nə keçir görəm. Bu solmuş bahçamın gülünün eyni, bu sönmüş ocağın külünün eyni. Bu solmuş bahçamın gülünün eyni, bu sönmüş ocağın külünün eyni. Çəkməyim zülmünün eynim, sənli gün.
tez xatirəm sənin ürəyindən nə keçir görəm bu sınıq qəlbində qəm pərən pərən sənin ürəyindən nə keçir Necə keçir günün nə bilim Bu yolu gedim ya dönüm nə bilim Ağlımı başımdan alırsan ərdən Sənin ürəyindən nə keçir görəm Mənsiz necə keçir günün nə bilim Bu yolu gedim ya dönüm nə bilim Ağlımı başımdan alırsan ərdən Sənin ürəyindən nə keçir görəm Ağlımı başımdan alırsan ərdən Sənin ürəyindən nə keçir görəm Bu solmuş bahçamın gülünün eyni Bu sönmüş ocağın külünün eyni Solmuş bahçanın gülünün eyni Bu sönmüş ocağın külünün eyni Sevgilim çəkməyim zülmünün eyni Sənli günlərimdir sənsiz xatirəm Sənin ürəyindən nə keçir görəm Bu sınıq qəlbimdə Sənin ürəyindən nə keçir görəm Sevgim həmənkidir, istəyim həmən Sənin ürəyindən nə keçir görəm Ağlımı başımdan alırsan ərdən Sənin ürəyindən nə keçir görəm Bu sınıq qəlbində qəm pərən pərən Ürəyindən nə keçir görəm Ağlımı başımdan alırsan ərdən Sənin ürəyindən nə keçir görəm Təşəkkürlər. Valla, Zahidə xanım, bildiyimə görə artıq bu ifa trenddədir, maşallah. Zahidə xanım... Günlər öncə ifa eləmişəm. Yenidən dəb. Yenidən, hə. Yarım milyon klip çəkilib buna. Yəni ki, hər kəs fərdi olaraq bu mahnını çəkir, paylaşır. TikTokda, Instagram səhifəsində. Ümumiyyəcə, bir neçə mahnılarım. Köhnə, illər öncə ifa elədiyim mahnılarım. Dözə bilsəm ayrılığa nə var idi bu. Neçə-neçə mahnılarım. Bunu səndən gözləməzdim. Zahidə xanım da deyir ki, mən heç gözləməzdim, doğrudan bir də görürsünüz ki, o illər öncə ifa etdiyim mahnılar artıq trend olur. Ümumiyyətlə, Zahidə xanım, sizin mahnılarınız hər zaman sevilib, seviləcək. Təşəkkür edirəm, qəlbi gözəlim. Sizin də elə qəlbiniz də gözəldir, özünüz də gözəlsiniz. Birazdan maraqlı açıqlamalarımız olacaq. Zahidə xanım niyə toylara, tədbirlərə getmir? Toylara gedirəm. Toylara gedir, tədbirlərə, şov proqramlara niyə getmir? Kim icazə vermir, özü açıqlama verəcək. Yəni, bu barədə mütləq danışacaq. Buyurun, əyləşin Zahidə xanım. Xoş gəlmişsiniz bir daha. Sağ ol, əzizim. Dəyərli qonaqcanlı tamaşaçıları, özəl günlərinizi, gözəl günlərinizi özəlləşdirmək istəyirsinizsə, əlbəttə ki, qonaqcanlını diqqətlə izləyin. Ən gözəl təbriklər bizdə səslənəcək. Və növbəti özəl qonağımızı dəvət etmək istəyirəm. Doğrudan da həm xasiyyəti gözəldir, həm də sənətkardır. Artıq deyim ki, neçənci dəfədir ki, qonaqcanlının da qonağıdır. Özü qonaqcanlı olmasa da qonaqcanlıya xoş gəlib. Əməkdar artistimiz Zakir Əliyev. Thank you.
görürüm. İnşallah gün o gün olsun o kürün kənarında bizə bir qonaqlıq verəsiz Neftçalada. Balıq yey, balıq. İnşallah. Yayda balıq yemirlər. Hə, onda bəs demədiniz iyul ayında sizə aparıram Neftçilara. İyul, avqus, olmaz balıq yemək. Bir bahanə. Rühərim yox. Yox, balıq yemərik, başqa şey yəyək. Tüm tamaşaçılar rəydən salamlayıram, çox sağ ol. Yaxşı təqdim elədim məni. Qonaqfərvər döyürəm, düz deyirsiniz. Görməmişəm. Şəhələ, hamınızı salamlayıram. Allah qorusun, var olasınız, yaxşı varsınız. Zakirəm, xoş gəlmişsiniz. Siz ən əziz, arzu olunan qonaqsız. Əsas odur ki, şəkür edirəm. Var olun, sizi sevənlər çoxdur xalqımız. Sizi çox sevir, biz də sizi çox sevirik. Bu xalqımızı ürəkdən salamlayıram. Və bizim gözəl xanım... Zahidə xanım. Bəli, Zahidə xanım, gözəl sənətkarımızdır. Alqışlayıram Zahidə xanım, var olasınız. Zakir müəllim, Aytəkin xanım, balıq dediniz, balıq dolması mən hazırlayacağım bu yaxınlarda həyətimizdə. Zakir müəllim də qonaq çağırır. Balıq dolması maşor olur, biləsən. Duzlu balıqdan olur. Söz verir ki, Neftçalaya aparacaq, mən xayiş edirəm. Ağ balığın dolması mən hazırlayacağım. Çünki bir aydan sonra mən Zakir müəllimi belə təqdim. Bacısı ötəsinə götürür onu. Siz öz əvəzinizə, ötənizə götürün. Balıq var, bunlar gedib yiyəcəklər, duzlu balıqdır. Yiyəcəklər, dolma balıq budur. Yox, bizim Slavyanka sularımız var, içərik, narahat olun. Onda siz bir ifa edin, sonra Zakir müəllim mənə nə söz verib, onu deyəcək. Sən mənim ömrüm, mənim ürək sirdaşım. Həyatım, eşqim, mənim həyat yoldaşım. Sən mənim ömrüm, mənim ürək sirdaşım. Həyatım, eşqim, mənim həyat yoldaşım.
Təşəkkürlər. Mən də deyirəm, bu günləri Əlsəftər ansamblı necə olub, böyüdüb. Bilir ki, Zakir müəllim gələcək. Canlı ifalar sizdən gözləyirlər. Xoş gəlmişsiniz. Nə gözəl mahnıdır Zakir müəllim. Toylarda ən gözəl ifa olunan mahnıdır. Hər kəs həyat yoldaşı üçün bunu təbii ki, sifariş verəcək. Elə deyilmi? Bəli, bəli. Bütün həyat yoldaşını sevən insanlara həsr olmuş bir nəğmədir. Bilirsiniz, həm də bu mahnının sözləri bizim gözəl şairə xanım Sahilə Pənahın sözlərinə yazılıb. Musiqisi bizim əzizimiz Məhərrəm Asaralının aranjmanı da İsmail qardaşımız eləyib. Zakir müəllim də mükəmməl ifa edir. Və bu mahnı yazılmağının bir məqsədi var. Görürsən, kişi xanım arasında incilik olur filan. Bu mahnını səsləndirsinlər, barışsınlar. Bu, ayrılmasın heç kim. Barışıq bayram mahnısıdır. Bəli, barışıq mahnısı, həyat yoldaşım. Əyləşin burada, Zakir müəllim. Sağ ol, qədən olar. Zakir müəllim, xahiş edirəm, birazdan bir şeir də səsləndirərsiniz. O qədər gözəl alınmışdı sizdə, həqiqətən də. Allah sizi var eləsin. Təşəkkür edirəm. Dəyərlimizsiniz, dəyərli sənətkarımızsınız. Həm də qonaqpərvər ama. Çox qonaqpərvər. Zakir müəllim söz verib ki, Aytəkin, artıq iyul ayında inşallah Neftçalaya aparacam sizi. Biz balıq istəmirik. Onsuz yayda balıq yemək olmaz. Gedərsiniz, bir şey olar, Allah eləməsin. Zəhərlənərsiniz, sonra deyərsiniz. Sonra da deyərik ki, Zakir müəllim sizə zəhərlənir. Ürəklə vermədi, nə bilim, belə oldu. Bəhanə var da, siz narahat olmayın. Kürdən belə təzə-təzə balıqları tutarlar. Biz onu geçək kebab eləyib. Ebi yox da, ebi yox, ebi yox. Kürdə balıq var. Bəhanənizə heç olmasa, mən də bir bəhanə deyim də sizin. Kürdə balıq yoxdur, amma göl balıqı olar. İnşallah, Allah qoysa söz verib. Bir dəfə də mən sizi təqdim edəndə elə deyim ki, çox qonaqpərvər. İndi növbəti qonağımızı mən elə təqdim edəcəm. Çünki siz də şahidsiniz, Zakir müəllim. Doğrudan da çox qonaqpərvər, çox yaxşı dost. Çox yaxşı yol yoldaşı. Sadəlik oğlan. Bəli, çox yaxşı sənətkar. Maşallah, maşallah. Çox yaxşı qrup rəhbəri, belə deyərdim. Akşin Tariyel oğlu və onun Akşini qrupu bugünləri qonaqcanlıya xoş gəlibdi. Xoş gəlibdi. Tamaşaçılarımızı salamlayıram. Sən salamlayıram, əziz dostum. Qrup ümumiyyətlə böyük, yox, qrup ümumiyyətlə böyükdür. Zakir qardaşımızı salamlayıram. Zahidə xanımı salamlayıram, xoş oldu, gördüm sizləri. Qrup böyükdür, ümumiyyətlə tədbirlərdə, toylarda böyük kollektiv olur. Efirdə, bu... Xoş gəlib, vəfada, tevdə. Çox təşəkkür edirik. Siz də xoş gəlmişsiniz. Bir gözəl ifanızla salamlaşaq, sonra şeir olacaq Zakir müəllimdən bir yerdə. Gel buralardan gel gedey.
etmisən, mənim üçün gətirmisən. Gəl gedək aşkım, gəl gedək, biz buralardan gəl gedək. Əlini ver əlimə, gəl buralardan gəl gedək. Gəl gedək aşkım, gəl gedək, biz buralardan gəl gedək. Əlini ver əlimə, gəl buralardan gəl gedək. Gəlmisiniz, əyləşin. Dəyərli tamaşaçılarımız, özəl təbrikləriniz hər zaman olduğu kimi. Qonaq canlıda bugün də səslənəcək 012-50-10-60 nömrəsinə şəkilli SMS göndərin. Özəl təbriklərinizi səsləndirək. Xoş gəlmisiniz bir daha. Maşallah, eyni rəngdə gəyir. Zakir müəllim, siz də qrupun üzvüsünüz, yoxsa? Elə bil, Çəkin xanım, sözləşmişik, ansambulumuzda eyni rəngdə. Hə, gəlin, maşallah, bol rəngdə geyinib gəlmisiniz. Zahidə xanımla mən ayrı-ayrı giyinmişik. Xoş gəlmişsiniz. Siz salisiz, biz də ifaçılar. İfaçılar. Zahidə xanım, bayaqları bir açıqlama verdim. Doğrudan mənim üçün də çox maraqlı oldu. Mən bayaq qeyd etdim ki, uzun müddətdir Zahidə xanımla görüşmürdük. Bağ havası verilişində görüşmüşdük, onda təzə əməliyyat etmişdi Zahidə xanım. İki il bundan qabaq idi. Sonra ailə qurduz. Telefonlarımıza cavab vermədiniz, evdə kişi icazə vermədi, efirə çıxmadınız, artıq yenə başlamışsınız. Hamısını mən dedim, Zakir Bey. Niyə şov proqramlara icazə vermir getməyə? Bilirsiniz necə? Mənim üçün birinci ailədir. Məndə hər an öz mövqeyi var da. Həyata baxışım belədir mənim. Birinci ailəmdir, ikinci... Sənət. Amma mən düşünürəm ki... Birinci ailəni seçmişəm mən. Mən düşünürəm ki, Zahidə Günəş əgər birinci sənəti seçsə idi, indi tamam başqa idi həyatı. Elə deyilmi? Bəli. Sevdiniz ailə qurduz? Təbii ki. Siz başa düşməkdir. Çox qısa zamanda tanış oldunuz, mən belə başa düşdüm həyat yoldaşınızdan. Çünki biz sizlə danışırdıq, görüşürdük, heç deməmişdiniz bu barədə. Yoxsa uzun müddət idi bu söz söhbət barədə? Yox, o barədə necə deyə bilərəm ki? Yəni, ciddi ailə qurandan sonra hər halda. Maddi dəstək var əsas olduq həyat yoldaşınız tərəfində? Əlbəttə, düz doğa ehtiyacım yoxdur. Elə şeylərdə heç gözüm yoxdur. Heç vaxt mənim gözüm olmayıb. Hər halda mənim var dövlətdə gözüm olsaydı, bəlkə də Azərbaycanda üçüncü müğənni idim ki, çox varlı idim. Əgər elə bir şey. Çünki çox elə şanslar olub, heç vaxt önəm verməmişəm. Eşdiyimə görə nənənizdən sizə yaxşı zinət əşyaları qalmışdır. Olar, heç o çoxdanlar. Satdıq, yoxdur. İmperiallar çox idi, hə? Ən yaxşı. Səliyanlar çox idi. Yenə var. Çünki bildiyimə görə hər zaman Zahidə xanım deyirdi ki, sənət yoldaşlarıma belə
Kiraya verirəm, taxırdılar səhnəyə. Kiraya yox. Yəni belə, taxırdılar. Qaytarmayan olub heç geri o zinət əşyalarını. Özüm hədiyə eləmişəm. Kimə hədiyə eləmişəm? Var, özləri bilir. Məsələn, yəni sir deyil. İndi mənə tanımayanlara. O sənət adamları bilir də, çoxsa bilir ki, kimlər var idi əvvəl. Aha, yox, kimlərə hədiyə verdiniz o zinət əşyalarını? Hə, hədiyə. Hələ toya getdiyim nişana. Getdiklərim olub, heç unutmuşam. Bir-ki olub ki, yadımda qalsın. Əslində bilir, açıqlama vermir Zahidə xanım. İnşallah ki, sizi evimizdə gözləyirəm. İnşallah, mütləq gələcək. Mütləq. Zakir müəllim dinləyir. Sizə belə miras qalıb zinət əşyaları, Zakir müəllim? Yoxsa yox, nənədən, babadan? Allah, mən nənə də görməmişəm, baba da görməmişəm. Can. Sonra bizim... Xalamız olmayıb, əmimiz olmayıb, ayımız olmayıb. Yəni, atana tək qız. Atamın bir bacısı olub, bibim olub bir dənə. Anam da tək qız olub. Yəni, Allah o dünyaların versin. Məkanları cənnət olsun bəli keçənlərimizin. Amma şükür Allaha ki, bacılarım var, qardaşlarım var. Allah onları minbudaq eləsin, balalarım minbudaq eləsin. Allah qorusun. Amma miras bizdə hər şey zəhmətlə əldə olunur. Yəni, atamı da elə 7-ci sinifdə oxuyanda, atam da dünyasını dəyişib. Allah rəhmət eləyir. Amma biz zəhmətlə Allah gətirib bizi bu səbəbəyə gətirib çatdırıb. Çox şükür. Yəni, çox şükür olsun, əlbəttə. Elə sizin üçün miras sizin evlatlarınızdır, nəvənizdir. Elə yaxşı. Maşallah. Valla, bu dəqiqə mən sizə deyim, elə insanlar da, hamısı da, xalqımız da bilir ki, ən böyük sərvət valideyn üçün, ən böyük sərvət yaxşı evladdır. Allah bütün ocaqlara yaxşı evlad nəsib eləsin. Amin, amin. Çünki milyardlarla sərvətin olar. Yaxşı evladın olmasa... Neynirsən Allah? Yox, yəni, puçdur da, heçdir. Yəni, heçdir. Az zamana məhv olacaq. Allah mən də bir babamın. Dünyanın var dövləti, ümumiyyətlə, sərvəti yığmaq, yığmaq. Valla, deyir o, saxladın yadındır. Verdün adındır, sonra tərdir, verdün adındır, saxladın yadındır, yedin dadındır. Yedin dadındır, ay sağ ol, hə. Yəni ona görə yığmaq, saxlamaq filan, bunlar boş şeylərdir. Və nə varsa həyatda, hamısı dünyanındır. Bizim heç nəyimiz yoxdur həyatda. Akşinin evindəki biz sərvətləri gördük. Maşallah, maşallah. Zakir müəllim, yadınızdadır da. Birazdan o haqda açıqlama verəcək. Ona sərvətlər idi. Necə dəhvalımız? Əla. Akşinin sərvətindən danışaq da Zakir müəllim. Biz haradasa bu yaxınlarda bir iki ay öncə Akşinin evində, ailəsində qonaq olduq. Taril müəllim buradan salamlayırıq. Sərvət deyirəm sizə, Zahidə xanım. Nə qədər musiqi aləti var idi. Maşallah, maşallah. Hamısı da bahalı. Hamısı da. Zakir müəllim nə ifalar etdi. Hələ orada çoxundan istifadə eləmədi. O bir ev dəydi bir kisi də. Gətirməmişdi. Gələcəkdə inşallah qismət olsa verişlərə. Amma bu günləri istifadə edəcək. Bu günləri bir-iki dənə gətirmişəm əlimə keçəndən. Çox da... İsti deyə gətirmək olmur. Gətirmək olmur, maşallah. Akşinin çox gözəl ailəsi var, evlatları var. Allah qorusun hər birini. Çox utancaq bir oğlu var. Efirə güclə çəkdiyi uşağı. Efirdə göstərmək istəmirdi. Əslində o uşaq, mən onu tar sinifinə qoymuşdum. Uşaqlıqdan çox istedadlı idi. Tara yedirdi, tarda ifa elədiklərin gəlirdi, otururdu piyanınada. İfa elədi, musiqiyə çox həvəsli idi, onu mən həvəsdən saldım. İndi musiqidən qaçırdı. Dedim ki, bu musiqini öyrən, zövqlü ol, musiqi zövqün olsun. Amma belə də Allah'a şükür getdi Neft Akademiyasına qəbul oldu. Dedim, orada institutda lazım olacaq ifaların. Bunların indi məşğul olmur. O nə vaxtsa onun içində var. Götürüb alətləri ifa eləyəcək. Zakir müəllim, düşünürəm ki, ola bilməz ki, sizin evlatlarınızın hansınınsa səsi olmasın. Mən balalarımın... Allah bütün balaları saxlasın, biz istəyirəm. Yəni, yox, uşaqlarımın qəşək səsi var. Amma musiqini seçmədilər də. Yəni, bilirsiniz, bu musiqi belədir ki, burada deməklə dör, öyrətməklə dör. İnsanın içində o şam kimi yanmalıdır. O daim səni yanmalıdır və səni yandırmalıdır. Sən onun həvəsində olmalısan,
onun eşqində olmalısan, onunla yatıb onunla durmalısan. Onda inkişaf ola bilər. Yoxsa belə laf hər hansı bir məsələn bizim dövrümüzdə yaxşı səsli uşaqlar var idi, amma laf zil səsli uşaqlar var idi. Onlar heç nə öyrənmədilər. Yəni zəhmət çəkmədilər. Elə səsinə arxeyin oldu, heç nə öyrənmədi. Gəlib oxuyan da olmadı. Yəni maşallah olmadı. Sizin deyirik dostlarınız biz var. Eyni ildə, eyni vaxtda sənətdə olan bizim dəyərli sənətkarlarımız var. Hər birini salamlayırıq. Almaz Orucovanı, Gülyaz, Gülyana. Maşallah hər biri xalqımızın sevilən sənətkarlarıdır. Akşin, xahiş edirəm yaxınlaş. Bir yerdə mən istəyirəm ki, tamaşaçımıza alo deyək. Fikirləşirsən, nə narahat olmayın Akşin. Nəsə belə sirli işlərin var. Əli Səftər kimi sənin də. Bir söz deyəndə bir Əli Səftərə nəsə söz deyəndə, hə, uşaqlar, şahidsiniz də, o qədər belə düşünür, deyir, görəsən, Aytəkin hansı sözdən, hansı söhbətdən danışır? Ümumiyyətlə, mən düşünürəm, adi elementar bir sözdə olanda düşünürəm, düşünməmiş, addım atmıyorum. Mən nəyə diqqət edim? İndi Akşin telefon zəngində tamaşaçımız var deyəndə, Akşin bir anlıq fikirləşdi, hardan zəng gələ bilər səncə? Alo. Gəl, alo deyək, ürəklə de, alo. Alo, bəli, eşidirik. Alo. Salam. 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 Pərvin xanım, xoş gördük sizi. Aytəkin xanım və Akşin bəy, orada oturan Zahidə xanımı, Zakir müəllimi və gözəl Nəsab İfadımız, Akşin müəllimi salamlayıram. Var olun. Bütün doğum günü olanları təbrik edirəm. O cümlədən oğlum Uğurun bugün 4 yaşı olur. Atası Elnur, anası Pərvin xanım, qardaşları Ələmdar, Sunar, 3 oğlum var mı? Maşallah. Biz də bu təbriklərə qoşuluruq, Pərvin xanım. Akşin var gücü ilə bugünləri çalışacaq ki, siz qonaq canlıdan Uğur balamız üçün hədiyə qazanasınız. Ha, hazırıq uşaqlar. Edirik, inşallah Uğurun toyunda. Xahiş edirəm, masanı yaxınlaşdıraq. Nəyini ki? Akşin, yəni sənin üçün ağır bir iş deyil. Tarda da ifa etməyə bacarırsan. Bu hansı alətdir? Bu... Sazdır bu da. Saz. Valla məndə qeyradi alətlər çoxdur. Bunu çoxdan da heç ifa eləmirdim mən. Dinləyək indi mahnını, tarı götür, görək tarda həmin mahnını ifa edə biləcək. Akşin tarı ilə oldu, yoxsa yox. Növbəti, o biri sazda çalacaq indi növbət mahnını. Tarda yox sazda. Niyə? Maşallah, Akşin bacarır da bu işi. Biz Akşini heç cür çətinə bərkə sala bilmirik də Zakir müəllim. Nə tapşıraq ki, Akşin orada belə məhəttəl qalsın. Aha. Akşin bu eşitməyib et. Akşini. İz əkna, iz əkna, iz əkna vidişdi. Thank you.
gəlsin, dinləyək, sonra başla ifa etməyə. Bu dəqiqə. Onu yüksək. Növbəti mahnı ifanı eşidək. Təşəkkürlər, çox sağ ol. Mən bir sənə fikirləşirəm. Məncə, Zakir müəllim, Akşim bütün simli alətlərdə məncə yox, şahidik ki, ifa edə bilir. Yox, mən... Qarmonda ifa edə bilirsən? Mən sizə bir söz deyim, mən deyirsiniz, burada mənim elədiklərim içində qeyri-adi bir şey yoxdur. Musiqiçi adam hər şeyi bilməlidir, ümumiyyətlə. Musiqinin hər bütün janrından xəbər olmalıdır. Mən də vaxtı ilə oxumuşam, indiyə qədər də davam edirəm. Bütün janrlardan məlumatım var. Məsələn, mən gedim hansısa bir ölkədə, oranın orkestrində oturub, onlarla bərabər mən çalışa bilərəm. Ma, valla, Akşin, sən özün bir orkestrsən, bunu Akşin peşəkar mı? Onu da mən qeyd edeyim ki... Hər insan, hər sənətkar, hər aşıq bu qədər musiqi alətində ifa edə bilmir. Çox istedadlısan, maşallah. Onu da qeyd edeyim, simil alətlərdən söhbət düşdü. Bu, bizim nə qədər o, A kateqoriyasında olan müğənnilərdən tutmuş, aşağı səviyyə gedir. Bütün onların studiya çalışmalarında mən 20 il çalışmışam, pul da qazanmışam, təmənnasız... Göz dəyməsin, pul da qazanıb evlərdə tikib, birazdan bu haqda danışacaq, dəyərli tamaşaçılarımız. Pərvin xanım, təbrik edirik balaca balamızı 4 yaşı münasibəti ilə siz bizim baş sponsorunuz Çempion çayına hədiyə qazandınız. Qısa ara yenidən qonaqçılığı davam edəcək dəyərli tamaşaçılarımız. Soruşsalar bitti deyersen, mene bu kadar yetti deyersen. Her ayrılıkta sebep olmaz o çıkıp gitti deyersen. Her ayrılıkta sebep olmaz o çıkıp gitti deyersen. Yok.
dostlar hiç de söylemesin. Arkamca pis söz demesin. Kimse senden incimesin. Özgeler öğretti değersen. Kimse senden incimesin. Özgeler öğretti değersen. Soruşsalar bitti değersen. Bana bu kadar yetti değersen. Her ayrılıkta sebep olmaz o çıkıp gitti değersen. Soruşsalar bitti değersen. Bana bu kadar yetti değersen. Her ayrılıkta sebep olmaz o çıkıp gitti değersen. Her ayrılıkta sebep olmaz o çıkıp gitti değersen. Soruşsalar bitti değersen. Bana bu kadar yetti değersen. Her ayrılıkta sebep olmaz o çıkıp gitti değersen. Soruşsalar bitti değersen. Bana bu kadar yetti değersen. Her ayrılıkta sebep olmaz o çıkıp gitti değersen. Her ayrılıkta sebep olmaz o çıkıp gitti değersen. Soruşsalar bitti değersen. Bitmesin inşallah bu hoşbəxtlik, bu gözəl günlər arz edirik. Təşəkkür edirik, çox sağ olun. Mən sizə təşəkkür edirəm. Zahidə xanım, oğlunuz artıq böyüyüb, maşallah. Bəli, bəli. 14 yaşı oldu. Böyük oğlandı. Hər zaman sizin yanınızda olurdu. İndi amma tək gəlmişsiniz desə. İmtihanlarıdır deyə evdə indi. Ona görə qaldı, dərsləri öyrənir. Bəs efirlərə, tədbirlərə gedəndə həyat yoldaşınız sizinlə bərabər olur yoxsa? Hə, indi aşağıda gözləyir. Vəfa, maşallah, bayaq özündə qeyd etdin ki, qrupun belə deyərdik də, o ifalarının sözləri, geyim, yeniliklər, hər birini akşin sənin öhdəliyinə buraxıb. Yəqin bir balaca aktiv olan, o belə deyək də, öz loru dildə deyək, diri bala mənəm də, ona görə ora qaç, bura qaç, mən... Mən daha, necə deyim, seçim seçə bilirəm. Adamın bir dənə boş vaxtı altı bazar idi. Deyirdim ki, altı bazar nəsə iş görə biləcək. Altı bazar da sər-sər. Efirdədir. Həm işləyir, həm efirdədir. Ona həm də ki, mənim biraz fantaziyam, mən ümumiyyətlə gecə yatanda da fikirləşirəm də. Bilmirəm, bəlkə o... Hələ o sözümü deməmişəm, biraz o zamana var deyə tələsirəmmi deyə. Bəs o, məsələn, Telli çox sakit təbiətli bir xanımdır. Tellidən qabaq başqa xanımlar var idi. O, digər xanımların seçimində Vəfanın rolu var, yoxsa yox? Xanımların hamısını mən seçmişəm. Yəni, qrupa xanımları mən seçmişəm. Nə mənada? Yenə edirəm, Akşin bəy biraz o qədər çəkingən adamdır. Bəlkə də deyirəm, hərdən deyirəm, ay məlim, nəfəs almağa da tərəddüd edirsiniz. Mən çox məsuliyyətli adamam, həm də tələbkar adamam. Mən toyda da, bax, əsəslər bilir də, biz toyu ifa eləyəndə elə bilirdilər, fonoqram çalırlar. Elə qəşək repertuarda güzəldir bir ifa eləyir. Mən də elə bilirəm ki, bütün xanımların hamısını Akşin seçir. Yox, xanımları mən tapıram, amma son qərarı Akşin bəy verir. Qərarı mən verirəm. Telli xanım da çox istedadlı xanımdır. Gülyas xanımın, Gülyana xanımın tələbəsidir. Bilirik, hə, maşallah. Yəni, Gülyas xanım məsləhət görür bizə. Mən çalışıram ki, yanımda olan xanımlar, ümumiyyətlə xanım oldu, kişi oldu, musiqiçilər, yaxşı adamlar olsun. Özümə uyğun, bəli, ona görə çalışıb. Birazdan Zakir müəllim söz verib ki, gözəl bir şeir söyləyəcək qonaq canlı tamaşaçıları üçün Vəfa ilə bir yerdə. Bugündən sonra efirlərə, toylara sizi həm də şeir deməyə çağıracaqlar bu efirdən sonra. Zahidə xanım, sizə suallarım var, amma qısa cavab verəcəyik, xahiş edirəm. Səhnə yoxsa ailə, bu sualın cavabı artıq məlumdur, dedi ki, ailə. Ailə. Dostun köhnəsi yoxsa dostun təzəsi? Dostun köhnəsi. Xəyanətkarlara sağ ol, yoxsa eybi yox? Sağ ol. Qızıl taxtım, yoxsa qızıl baxtım? Qızıl baxtım. Acı həqiqət, yoxsa şirin yalan? Acı həqiqət. Günahkar kişi, yoxsa günahkar qadın? Günahkar qadın. Qan bağı yoxsa ürək bağı? Qan bağı. YouTube trendi yoxsa xalqın brendi? Xalqın brendi. Sponsor yoxsa istedad? İstedad. Estetik yoxsa təbiilik? Hər ikisi. Estetik həm də təbiilik? Hər ikisi. Zahidə Günəş yoxsa Zahidə Cəfərova? Zahidə Cəfərova.
sahiden. Bildiğimə görə Günəş Nüşabə xanım. Bəli, təxəllüsünü Nüşabə Ələsgərli sizə veribdi. Salamlayırıq Nüşabə xanımı da. Zakir müəllim. Sizi akşintarı götür, akşintarı götür. Siz elə bilirsiniz ki mən dedim, unutdum, yox. Xahiş edirəm. Hadi, o şeylər vəfa ilə bir yerdə, sonra da gözəl bir ifa ilə davam edəcək canlı. Sevgi ilə bağlı deyəcək Zakir müəllim, sevgi. Nursuz könül bir virane. Nursuz könül bir virane. Nurlu könül bir cennettir. İnsanlığın nişanesi cesarettir, sadakettir. Zerzibadan doymayanlar, söze kıymet koymayanlar, könülleri duymayanlar beşer için felaket. Rasim dardan asılsa da insafını vermez bada. Yalan zerle yazılsa da kalan ancak hakikat. Yalan zerle yazılsa da kalan ancak hakikat. Halveti kaçaydık görüş yerine. Duraydı üz üze ay ışığı. O zaman dil susar, bakışlar diner, gerek kalmır söze ay ışığında. Nece sevinerdik, nece gülerdik, dünya bizimkidir elə bilərdik, hayallar kurardık. Hayallar kurardık, arzu dilerdik, oturup diz dize. Ay ışığında. Gah nazlanıp gah küserdi eşkimiz. Özün körpe zannederdi eşkimiz. Üşümezdik. Üşümezdik. İsiderdi eşkimiz. Dönüp biz helvetçe evimizden çıkardık. Bizi gören olar diye korkardık. Gizlin boylanardık. Gizlin bakardık her cığıra ize. Ay ışığında. Niye? Niye gafil heder oldu bu sevgi? Özü boyda kədər oldu bu sevgi, ölümdən də betər oldu bu sevgi. Yoxsa, yoxsa gəldi gözə ay ışığında. Sınıq bir tar kimi teldən düşsəm də, acı kəlmən olub dildən düşsəm də, gözlərəm, gözlərəm qocalıb əldən düşsəm də, çatsam da, çatsam da laf yüze. Ay ışığında, ay ışığında. Thank you.
ağac var barına göz düşer alem. Ağac var barına göz düşer alem. Ağac var bar veren yilmez ancak. Ay kimi güneş kimi parlar. Ürək var ay kimi güneş kimi parlar. Ürək var çirkabı yuyulmaz ancaq. Nəğmə deyər şirin şirin, ana şürüm, ana şürüm, bəzəysən sən bu yer. Ana şürüm, ana şürüm, nəğmə deyər şirin şirin, aməlim ana şürüm, bəzəysən sən bu yer. Ana şürüm, ana şürüm, yayın mayın. Qonaq canlıda canlı ifa. Çox sağ olun, təşəkkür edirik. Var olun. Sağ olun, sağ olun. Bir daha, nə düşündüm? Akşam fikirləşirəm ki, maşallah bu qədər istedadlısan, türk sazında da, tarda da ifa edirsən, milli peşəkarsan. Bu, bir də görürsən, bu ifaçılar özlərini tərifləyirlər, söz-söhbət yaradırlar, qalmaqal yaradırlar, məndən yoxdur deyirlər. Sən heç danışmadın indiyə nə qədər? Olmaz axı, mən təhsil görmüşəm, mən özümdən böyük sənətkarlar görmüşəm. İndi də dostluq eləyəm o sənətkarlarla, mən uşaqlıqdan bu sənətdəyəm, bu işin içindəyəm. Həməşə o ədəb ərkanı mən çalışmışam, götürüm mənim müəllimlərimdən xalq artisti Ramiz Quliyevi, Şöhrət Ordeni tarzdan Ramiz Quliyevi salamlayıram. Asəlim Abdullayev xalq artistimiz. Mən 10 il o təmənnasız onun ansambluna getmişəm, bax bir əlimdə tar, bir əlimdə saz, getmişəm orada o ansamblda, köhnə kadrlarda da bizim mədəniyyət kanalında, dövlət kanalında konsertlərdə bəlkə görərsiniz, o arıq uşaq var əlində sazla, sazla. Hə, bax o mənəm. Aha, Akşin mənə çox maraqlıdır. Bəs Akşini qrupla yox, tək saz ifa etmək üçün tədbirlərə dəvət edirlər, bəli, yoxsa yox? Ki, çox yəni normal olur. Qəbul edib gedirsən, yoxsa necə? Yox, indi son vaxtlar qrupla çalışıram ki, nəyə görə qrupla olsun? Çünki bəlli bir repertuar düzəltmişik, yaxşı müasir musiqilər də var. Ya, xalqın tələbatına uyğun musiqilər də var. Çalışıram ki, o yaxşı olsun, yaxşı şəkildə bir tamaşaçılara. Mən ümumiyyətlə, musiqi ilə yanıb odlanan bir adamam. O günlər toyda, elə bu yaxınlarda hamı oynayır. Neysə, kaş onu heç demirəm, heç özümdən demirəm. Mən heç vaxt deməmişəm. Nə təbii başladım bir dənə yanıq çərəmi çalmağa, özümün ürəyim yerimdən çıxdı. Dağılda arxada uşaqlar dedilər, ha, bunu bu dəqiqə ürəyən dayanacaq sənin. Amma elə o momenti kaş çəkərdilər. Özüm sonra baxardım, görürüm, doğrudan da ürəklə ifa eləyirəm. İnşallah, inşallah növbəti dəfə qonaq çalındı. Yanıq kərəmini mütləq ifa mütləq, edərsən. Mütləq. Akşin, qrupla növbəti bir ifanı bəli, eşidək. Bəli, qrup. Buyur.
Təşəkkürlər, Akşini qrup. Çox sağ olun, var olun. Sizdə ancaq gəl gedəkdir də, yəni mən belə başa düşdüm. Ancaq bizdə pozitiv əhval ruhiyyə. Bu, qeyd edeyim ki, musiqilərin hamısı bizə məxsus demeyim. Fatimə Vəfəyə məxsusdur musiqisi də. Aranjmanı da. Aha, nə gözəl. Maşallah, hər tərəfdən. Elə mən Aytəkin xanım. İstədim Zakir müəllimə duraq gedək. Elə bilirsən mən boş yerə əl qoyaram bir işə. Yox axşın. Elə sən o yanıq kəramını burada ifa etsən də çox gözəl olacaqdı, amma bu da əladır, çox əladır, yaxşıdır. Təşəkkürümü mən bildirirəm Rabil Səfərliyə. Bizim o da çox kim ki bizim əziyyətimizi çəkir, kim ki çalışır ki, nə isə bir köməkli eləsin, dəstək olsun, Allah onu yolun açıq eləsin, Allah köməyi olsun. Musiqilər də, demək olar, ifa elədiyimiz musiqilərin əksəriyyəti özümüzündür. Bugünləri çalışdıq gözəl bir əhval ruhiyyə yaradan gözəl veriş və bizimlə bərabər özəl günlərini bölüşən, bugünkü günü özəlləşdirən dəyərli tamaşaçılarımız var ki, hər birini ürəkdən təbrik edirik. Yaxşı ki, varsınız deyirik. Qonaq canlını hər zaman sevə-sevə izləyirlər. Yaxşı ki, varsınız Yeni Xəzər ansamblı. Maşallah, ansamblımız artıq böyüyüb. Aytəkin xanım, siz çox təşəkkür edirəm ki, bizi bax, belə səmimi, gülərüz, mehribanlıqla qarşılayırsınız, pozitiv əhval ruhiyyə verirsiniz bizə. Valla, bizim burada olan əhvalımızın başınca səbəbi sizsiniz ki, siz bizə yansıdırsınız o qarşılanmanı, o xoş gülərüzü, ona görə bizdə bilə... Aytəkinin o qədər ürəyi təmizdir ki, yolu da həmişə gözəl, açıq, işıqlı olur. Aurası gözəl. Aurası gözəl. Biz də valla, bugün, bax, xoş oldu. Zakir müəllim, bizim balacamızı buradan, adı necə idi, nəvənin? Adı necə idi? Salamlayaq, baxırlar ya. Salamlayır, Allah qorusun. Amin, amin. Esilə xanım, Esilə. Gözəl adı qoyub. Gözəl adı qoyub, amma bir qəliz adı qoyub. Hər dəfə unuduram deyəndə. Balaca balamızı da buradan öpürük, Allah var eləsin sizi. Bütün balaları, nəvələri, bütün ailələri Allah qorusun. Amin. Allah bütün xalqımıza, millətimizə sağlamlıq nəsib eləsin. Oradan da əsas vacib məsələ sağlam olmalıdır. Və toylu düğünlü günlər olsun, xalqımız xoşbəxt yaşasın. Nə bilim, valla, gözəl, bizim arzularımız hamısı gözəldir. Allah Teala da bizə elə bir sənət bəxş eləyib ki, biz insanlara ancaq xoş günlər arzu edirik ki, o xoş günlərdən də bir parça ruzu evimizə aparaq. Həm də olsun Allahın böyüləyini. Nə xoş bizə ki, biz insanların, dəyərli xalqımızın xoş günlərində iştirak edirik. Allah hər birinizi var eləsin. Zahidə xanım, sizi də gördük, xoş oldu. Təəssüf edirəm ki, niyə belə gec gəlmişəm mən bu verilişə? O qədər yaxşı oldum. Bu yeni ailə həyatınızda xoşbəxtlik. Çox sağ ol, əzizim, çox sağ ol. İnşallah, sevimizdə gözləyirik. Bəli, mən sizə gələndə həyat yoldaşınız mütləq evdə olsun. İlk insansız olacaqsınız. Yox, onun işi də biraz dövlətçidir deyə. Bəli, Zahidə xanım da deyir ki, ilk qonaq sən olacaqsan evimdə. Yəni, sənət insanlarla. Mən dəyərli bacım olacaq. İnşallah, Zakir müəllim deyir ki, Aytəkin, sən hara gedəndə mən də sənlə bərabə gedəcəm. Hələ Neftalıya gedənə qədər. İnşallah. Dəvət edəm, balıq hazır olsun. Balıq hazır olsun. Rupa gələndən baxdım. Yaydı, yaydı. İyulda gedəcək, iyulda. Hər birinizə təşəkkür edirəm. Var olun. Dəyərli tamaşaçılarımıza təşəkkür edirik. Yaxşı ki, varsınız deyirik. Sonunda bizim çox qonaqpərvər bir qonağımızdan ifa ilə sabah görüşənəcək. Gözəl bir musiqi ifa eləyəcəm. Uzaq ol məndən. Sözləri bizim Şairə xanım. Sahilə Pənahın musiqisi də mənə aiddir. Zakir Əli. Uzaq ol məndən, ya Allah. Thank you.
səni Qəlbimi sıxmısam Elə gün gələr Ürəyin ömürlü sıxılar səni Mən çıxıb gedirəm sənin dünyandan Bu dünya başına yıxılar səni Qəlbimi sıxmısam Elə gün gələr Ürəyin ömürlü sıxılar səni Elə sındırdın ki bu ürəyimi Barışmaz küsübdür ömürlük sənlə Çalışma bir daha qayıtmaq üçün Səndən uzağa, uzaq ol məndən Gəzmə küçələri, sənilməyin Sökülmüş qəlbimi, hörə bilməzsən Qəlbim elə sınır, səndən inan ki Bir daha üzümü görə bilməzsən Qəlbim elə sınır Səndən inan ki, bir daha üzümü görə bilməzsən Sənin dünyan ötəri his kimi Yad nəfəs kimi Geçsəm də səsimi eşidəcəksən Hər yerdə, hər yan tanış səs kimi Mən çıxıb gedirəm sənin dünyandan Ötəri his kimi Yad nəfəs kimi Geçsəm də səsimi eşidəcəksən Hər yerdə, hər yanda tanış səs kimi Elə sındırdın ki bu ürəyimi Barışmaz küsübdür ömürlük sənlə Çalışma bir daha qayıtmaq üçün Səndən uzağa, uzaq ol məndən Gəzmə küçələri, sənilmə ilmə Sökülmüş qəlbimi, hörə bilməzsən Qəlbim elə sınır, səndən inan ki Bir daha üzümü görə bilməzsən Qəlbim elə sınır Səndən inan ki, bir daha üzümü görə bilməzsən Qəlbim elə sınır, səndən inan ki, bir daha üzümü görə bilməzsən